Bu dəfə daxili qoşunların xüsusi təyinatlı dəstəsinə təhkim olunmuş bəzi silah növlərini sizə təqdim edirik. Onlar daha çox öz silah ustalarımız tərəfindən hazırlanan silahlardan istifadə edirlər. Hücum pulemiotu 7,62 mm'lik hücum pulemiotu 2012-ci ilin sonlarında ictimaiyyətə təqdim olunub. İlk dəfə beynəlxalq səviyyədə 2013-cü ildə İDEP sərgisində nümayiş etdirilən pulemiot unikal imkanlarına görə xarici analoqları ilə rəqabət aparır. Hətta bəzi texniki taktiki xüsusiyyətlərinə görə İsrailin Negev NG7 və Belçikanın FN Minimi 7,62 MK3 pulemiotu ilə rəqabət aparacaq səviyyədədir. İntensiv atəş zamanı qızan lülədən yaranan isti hava axının nişanlanmaya təsirini azaltmaq üçün lülənin üzərində istilik yayıcı tətbiq olunur. Pulemiotun əl qundağında yüksək möhkəmliyə malik alüminium ərintidən hazırlanıb. Üst və yanlarda yerləşən Picatinny resləri silaha müxtəlif taktik aksesuarları əlavə etməyə imkan verir. Uzunluğu nizamlanan və yanağın qorunmasına imkan verən plastik qundağa sahib hücum pulemiotu atəş qısası 10 atış edərək, uzun qatarlarla 30 atış edərək və fasiləsiz aparıla bilir. Silahın çəkisi isə 8,2 kg, nişangahın məsafəsi 1000 metr, ümumi uzunluğu qundaq açıq vəziyyətdə 1080 mm, atəş tezliyi dəqiqədə 650-750 atəş, döyüş atəş tezliyi dəqiqədə 250 atış təşkil edir. Pulemiotda ayaq üstə atış zamanı atıcıya maniyə yaratmamaq üçün xüsusi dizayna malik xəzinə hazırlanıb. Bundan başqa silahda xüsusi dizayna malik dəstəkdən istifadə edilib ki, bu həm dayaq, həm də ayaq üstü atışlarda dəstək kimi istifadə olunur. Zəfər tapancası. Tapanca polis, təhlükəsizlik qurumu və ya digər güc strukturlarının əməkdaşları üçün əsas standart silahdırsa, xüsusi təyinatlı əsgər üçün isə bu, döyüş zamanı tez bir zamanda yenidən doldurula bilməyən hücum tüfəngi üçün ani əvəzedicidir. Bu an əsas saplı silah taktiki kəmər vasitəsilə kürək arxasına keçir və düşməni Azərbaycan Respublikasının Müdafiə Sənayesi Nazirliyinin müəssisələri tərəfindən istehsal olunan yaxın döyüşün qorxunç silahı zəfər qarşılayır. (60 mm)lik minatan Azərbaycan müəssisələrində istehsal edilmiş 60 mm çaplı 20N6M uzaq mənzilli minatanın çəkisi 18 kg. Atəş tezliyi dəqiqədə 20 atış. Atış mənzili 2550 metrdir. Bu minatanın 20N6MT komando yüngül versiyasının isə mənzili 1600 metrdir. Minatan həm Azərbaycan, həm də digər ölkələrdə istehsal olunan optik nişancaqlarla komplektləşdirilə bilir. M91 snayper tüfəngi. M91 1991-ci ildə antiterror qrupları və polis üçün istehsal edilib. Bu silah daha sonra iki müxtəlif set müharibəsində snayper komandalarının sevimli silahlarından birinə çevrildi. Seriyanın ən yaxşısı olan bu silah bir çox hücum əməliyyatlarında istifadə edilib. Silah Serbiya istehsalıdır. Çəkisi 5,15 kg olan M91 1000 metr məsafədə hədəfi məhv edə bilib. 7,62 və 7,62 vur 50 saplı güllələrdən də istifadə olunur. Keçirilən məşğələlər şəxsiyyətin fiziki hazırlığını və praktiki bacarının artırılmasında böyük rol oynayır. Xüsusən qeyd etmək istəyirəm ki, şəxsiyyət daha da praktiki bacarının artırılmasında komandir heyətinin qarşısında duran bütün tapşırıqlar yerinə yetirilməsində böyük rol oynayır. Xüsusən şəxsiyyətimiz komandir heyəti qardaş Türkiyə Respublikasında müxtəlif cür təlimlərdə, məşğələlərdə iştirak edir və öyrəndikləri, bildikləri bacarıqları şəxsiyyətimizə öyrədir və onu aşılayır. Bu gün həqiqətən də Daxili İşlər Nazirliyinin daxili qoşunların xüsusi təyinatlarının qarşısına qoyulan istənilən döyüş tapşırığını yüksək keyfiyyətlə yerinə yetirməyə qadirdir. 2 il əvvəl möhtəşəm hərbi qələbəmizlə başa çıxan 44 günlük vətən müharibəsi
Azərbaycan xalqının qüdrəti və yenilməzliyini bütün dünyaya sübut etdi. Daxili qoşunların şəxsiyyəti, eləcə də digər ordu birləşmələri döyüş meydanında erməni işğalçılarını darmadağın edərək, müqəddəs yurdlarımızda üç rəngli bayrağımızı uzatdı. Biz xüsusdəyinatlılar çox xoşbəxtdir ki, vətən uğrunda ölkəmizin ərazi bütövlüyünün təmin olunmasının yolunda döyüşmək bizlərə də nəsib oldu. İlk növbədə möhtərəm cənab prezident, cənab Ali Baş Komandanın döyüş əmrlərini bütün hərbi quruluşlar, o cümlədən Daxili İşlər Nazirliyinin daxili qoşunlarının xüsusdəyinatlıları da səbirsizliklə gözləyirdi. Bu əmir həqiqətən də bizlərə böyük ruh və yüksəklik bəxş etdi. Daxili İşlər Nazirliyinin daxili qoşunlarının silahlanmasının bəziləri ilə tanış olduq.